Salam. Uzun sürən mübarizədən sonra nəhayət ki, gənclər Malakan evinin Salam sinemanın sökülməməsinə nail ola bildilər. Onların səsinə Mehriban Əliyeva səs verdi. Mehriban Əliyeva Salam sinema ətrafında baş verən məsələlərə münasibət bildirib və məsələnin dövlətin nəzarətində olduğunu qeyd edib. Bu barədə onun Instagram hesabında məlumat verilib. Azərbaycanın və onun paytaxtı Bakının memarlıq və tarixi irsinin qorunub saxlanması hər birimiz üçün prioritet məsələdir. Onun həlli üçün həm vətəndaş mövqeyi, həm insanların öz doğma şəhərinin simasına biganə yanaşmaması, həm də fəal ictimai nəzarət gərəkdir. Bakının Süleyman Rüstəm küçəsindəki qədim bina ətrafında yaranmış vəziyyət dövlətin nəzarəti altındadır. Ölkəmizin mədəni irsinə xələl gətirilməməsi üçün bütün lazımi tədbirlər görülür. Axı, unikal və müxtəlif memarlıq abidələri bizim ümumi sərvətimizdir. Ölkəmizi, şəhərimizi, doğma evimiz, ümumi evimiz kimi qorumalıyıq, deyə Mehriban Əliyevanın Instagram səhifəsində yazılıb. Meydan TV-nin daha 3 jurnalistinin üzərindən xarici çıxış məhdudiyyəti götürüldü. Baş prokurorluğun ağır cinayətlərə dair istintaq idarəsinin verdiyi məlumata görə, mayın 11-nə kimi Meydan TV ilə əməkdaşlıq edən bütün jurnalistlərin üzərindən məhdudiyyət götürüləcək. Mayın 7-sində Baş prokurorluq Meydan TV ilə əməkdaşlıq edən daha 3 jurnalistin xarici çıxışına məhdudiyyəti götürüb. Bu barədə jurnalistlərə Baş prokurorluğun ağır cinayətlərə dair istintaq idarəsinin rəisi Eldar Əhmədov bildirib və müvafiq bildirişləri onlara təqdim edib. İdarədən bildiriblər ki, Meydan TV ilə əməkdaşlıq edən bütün jurnalistlərin üzərindən məhdudiyyət mayın 11-nə dək götürüləcək. Bakı Apellyasiya Məhkəməsində bu gün hakim Rizvan Səfərovun sədrliyi ilə Kriminal Az saytının baş redaktoru Anar Məmmədovun şikayətinə baxılıb. Vəkil Elçin Sadıqov 3 şahidin yenidən dindirilməsi barədə vəsadət qaldırıb, lakin hakim vəsadəti təmin etməyib. Bakı Apellyasiya Məhkəməsində mayın 8-də hakim Rizvan Səfərovun sədrliyi ilə kriminal.az saytının baş redaktoru Anar Məmmədovun şikayətinə baxılıb. Prosesdə təqsirləndirilən şəxsin vəkili Elçin Sadıqov 3 şahidin yenidən dindirilməsi barəsində vəsadət qaldırıb. Vəkil vəsadətini saytda xəbərləri oxuyub həyəcan keçirən Məlahət Məmmədova və Samirə Caniyevanın 1-ci instansiya məhkəməsində verdikləri ifadələrin məhkəmə iclas protokolunda saxtalaşdırılması və təhrif edilməsi ilə əsaslandırılıb. Elçin Sadıqov məhkəmədə bildirib ki, 1-ci instansiya məhkəməsi 10 aprel qərarı ilə iclas protokollarına qeydləri təmin etməyib və buna heç bir əsas göstərməyib. Məhkəmə vəsadətləri təmin etməyib. Proses mayın 22-sinə qədər təxirə salınıb. Mirşahin Ağayevin öz televiziyasında Sevinc Osman qızı barədə etdiyi çıxışları Bakının zərbə altında buraxdı. Eyni vaxtda 3 beynəlxalq təşkilat jurnalist Sevinc Osman qızına ləkə yaxmaq kampaniyasına görə rəsmi Bakını qınayıb. Eyni vaxtda 3 beynəlxalq təşkilat jurnalist Sevinc Osman qızına ləkə yaxmaq kampaniyasına görə rəsmi Bakını qınayıb. Qadın jurnalistləri tənqidi reportajlarına son qoymağa məcbur etmək üçün şəxsi intim məlumatlarının yayılması ilə təhdid edilməsi təcrübəsi, onların şəxsi həyatın toxunulmazlığı, fikri ifadə etmək azadlığı və insan ləyaqəti hüququnun kobud şəkildə pozulması deməkdir, deyə Freedom House-un Avropa və Avrasiya üzrə proqram direktoru Mark Berendt bildirib. Hökumət bu təcrübəyə dərhal son qoymalıdır. Qadın jurnalistlər Azərbaycanda şantajdan qorxmadan işləmək imkanına malik olmalı, deyə o əlavə edib. Beynəlxalq Jurnalistlərin Müdafiə Komitəsi öz növbəsində Bakıda hakimiyyətdən Sevinc Osman qızının hökumət yönlü Real Telekanalı tərəfindən şantaja və təqibə məruz qalması faktlarını operativ şəkildə araşdırmağı tələb edib. Real televiziyası naməlum mənbələrdən jurnalistin şəxsi yazışmalarını əldə edib. Aprelin 21-də telekanalın aparıcısı jurnalist onlayn televerilişinə son qoymasa və üzr istəməsə onun intim fotoşəkillərini efirə verməklə hədələyib. Düzü, mən elə bilirdim ki, deputatlar yeraltı və yerüstü keçidlərdən istifadə etmir, lakin dünən deputat Rasim Musabəyevun statusunu oxuyanda yanıldığımı anladım. Deputatımız keçidlərlə bağlı qlobal problemlərə toxunub, deyib ki, yeraltı keçiddə popkorn satıcısı həyatsızcasını özünə yer edib və tüstüsü ilə ətrafı üfünət iləndirib.
Milli Məclisin deputatı Rasim Müsəbəyov öz Facebook səhifəsində paylaşdığı status sosial şəbəkədə böyük səs-küyə səbəb olub. Belə ki, o, Azneft dairəsi yaxınlığında olan yeraltı keçiddə popcorn satan uşağın rəsmini paylaşaraq bu sözləri yazıb. Bakılıları və paytaxtımızın qonaqlarını sevindirmək üçün milyonlarla dövlət vəsaitinin xərcləndiyi Azneft meydanında yerləşən yeraltı keçiddə popcorn satıcısı həyasızcasına özünə yer edib və tüstüsü ilə ətrafı üfünət iyiləndirib. İzinsiz işləyir, dövlətin elektrikindən pulsuz istifadə edir və vergi ödəmir. Bütün bunlar Bakı və rayon icralarının onlarla işçisinin gözü qarşısında baş verir. Şəxsən satıcıya və keçidin nəzarətçisinə etdiyim irada hələ ki heç bir reaksiya yoxdur. Deputatın bu statusun altında şərh yazanların əksəriyyəti millət vəkilini sərt tənqid edib. Deputatın bu müraciətinə artıq reaksiya verilib və həmin popcorn satan yeni yetmə keçiddən uzaqlaşdırılıb. Deputat özü bunu sevinclə qarşılayıb və daha bir status paylaşıb. Artıq mətbuatda yeni yetmənin adından Rasim Müsəbəyov ünvanlanan müraciət də dərc olunub. Müraciətdə yeni yetmə ailəsinin ağır maddi sosial durumu haqda məlumat verib. Rasim bəy arada şəhərin mərkəzində Milli Bankın və Heydər Əliyev sarayının yanında olan keçidlərə də baş çəkib işləməyən eskalatorlar barədə status yazsa yaxşı olar, bəlkə bir əncam çəkələr. Bugün Ədalət naminə Həmrəlik Komitəsinin siyasi məhbus ailələrindəki problemlərlə bağlı tədbir keçirilib. Bugün Dilarə Əliyeva adına Qadınların Hüquqlarını Müdafiə Cəmiyyətində Ədalət naminə Həmrəlik Komitəsinin siyasi məhbus ailələrindəki vəziyyətlə bağlı növbəti tədbiri keçirilib. Tədbirdə hüquq müdafiəçiləri Əvəz Zeynallı, Navella Cəfəroğlu, Səidə Qocamanlı, eləcə də bir sıra ictimai siyasi xadimlər, kütləvi informasiya vasitələrinin nümayəndələri və keçmiş siyasi məhbuslar iştirak edib. Tədbiri giriş sözü ilə açan hüquq müdafiəçisi Əvəz Zeynallı, Azərbaycanda siyasi məhbus ailələrinə olan təzyiq və baskıların gündəmdə saxlanılmasını qeyd edib. Daha sonra hüquq müdafiəçisi Navella Cəfəroğlu sadalanan problemlərin həllini tapması üçün layihələr paketinin hazırlanaraq Avropa Şurasına göndərilməsini təklif edib. Azərbaycan Xalq Partiyasının sədri, sabiq baş nazir Pənah Hüseyn məhbusların saxlanma şəraitindən narazılığını qeyd edib. Tədbirdə iştirak edən siyasi məhbus ailələri qarşılaşdıqları təzyiq və problemləri bir daha hüquq müdafiəçiləri və kütləvi informasiya vasitələri nümayəndələrinin diqqətinə çatdırıblar. Sadəcə olaraq o qədər insan haqsızlığa məruz qalır, o qədər insan bizə ərzələr gətirir. Həmin ərzələrlə biz işləyirik. Həmin ərzələrlə biz ancaq siyasi məhbus deyil, adi insanlar. Onun üçün deyirəm ki, sözsüz ki, ailələrlə də işləmək lazımdır, ailələrə də fikir vermək lazımdır. Əgər ailələrə təzyiq varsa, tam sizdən razıyam ki, ailələrə təzyiq varsa, ailələri müdafiə eləmək lazımdır. 52, Noyla xanımın siyasında olan 52 siyasi. 61 nəfər. Əfərim, 60-ı mı buraxıb? 61 nəfər azad olur. Bəli, bizim siyasımız. Heç kəs sığortalı deyil, hamı ora düşə bilər bizim olduğumuz yerə. Amma biri var nəsə eləyib ora düşəsən, biri var heç nə eləmədən gedib ora düşəsən. Heç nə eləmədən gedib ora düşmək insanın özünü çox yandırır. Amma onun geridə olan ailəsinə ən dəhşətli işgəncə formasıdır. O işgəncəni bizim ailədə yaşadır. Hər hansısa bir formada yəqin ki, bu günlərin hamısında dostlarımızla sizlər də sağ olasınız. Yanımızda oldunuz, dəstək oldunuz həm mənə, həm mənim ailəmə. O günlərdə çox əziyyət çəkən anam oldu, Lamiyə xanım oldu. Yəni ki, Lamiyə xanım da bu məsələlərlə bağlı demək istədiyi öz fikirləri var. Vallahi ən çox zərbəni Əziz müəllim mənə saldı. Çünki Əziz müəllim şəhərdə olan müddətdə heç bizim xəbərimiz olmadan anasının səhətində ciddi problemlər yarandı və sonradan biz öyrəndik ki, Almaz xanım qaraciyər sirozuna olub. Almaz xanım. Əziz müəllim Yəni, xəstəlik o dərəcədə inkişaf edib ki, yəni çox inkişaf edib, artıq 4-cü etap deyirlər tibdə buna, son hər kimi qiymətləndirilir. Yəni, zərbəsinə zərbə buna deyirlər. Azərbaycan Milli İstiqlal Partiyasının qurucusu və lideri Etibar Məmmədov mediaya maraqlı açıqlamalar verib ətraflı sujetdə.
Əli İnsanovun mövqeyini nəyə görə dəstəkləməliyəm? Sosial şəbəkələrdə bunu iddia edənlər qələt edirlər. Bunu Azərbaycan Milli İstiqlal Partiyasının qurucusu və lideri Etibar Məmmədov söyləyib. O deyib ki, sabiq Səhiyyə Naziri siyasətçi Əli İnsanova əks və ya onun tərəfində deyil. Stat, o kim, mən kim, nəyə görə kimisə müdafiə etməliyəm, kiminsə tərəfində və ya əleyhinə olmalıyam. Hərənin öz hüququ, öz məntiqi var. Kim nə istəyir danışa bilər. Öz danışdıqlarına da hər kəs özü cavabdehdir. Statın sonu. Etibar Məmmədov Əli İnsanovun mübahisəli çıxışına isə qiymət vermək istəməyib. O deyib ki, Əli İnsanovun çıxışları ilə bağlı heç bir fikri yoxdur. Kimin haqqında danışıbsa, onlar da cavab versin. Etibar Məmmədov deyir ki, İnsanov özü öz sözlərinə cavabdeh olmalıdır. Şəmkirdə mikroavtobus aşıb, 3 nəfər ölüb, 8 nəfər yaralanıb. Şəmkir rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Qaracəmilli kəndi ərazisində baş verib. İlkin məlumatlara görə Mercedes Sprinter markalı sərnişin mikroavtobusun aşması nəticəsində 3 nəfər ölüb, 8 nəfər yaralanıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.